Hər vaxtınız xeyir. Real intervyunu izləyirsiniz. Düz 30 il işğal altında qalan tarixi torpaqlarımıza, Qarabağımıza qayıtışımız mərhələ-mərhələ həyata keçirilir. Azad olunmuş ərazilərdə yenidən qurma işləri yüksək sürətlə aparılır. Elə Real TV-nin əməkdaşları sözü gedən ərazilərə ezam edilir və gedən işlər haqda geniş reportajlar hazırlayır. Real intervyunun qonağı Qarabağ İqtisadi rayonunda bərpa tikinti və idarə etmə xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Leyla Sarabi ilə məhz bu haqda danışacağıq. Xoş gördük Leyla xanım. Leyla xanım, 2022-ci ilin iyul ayında Prezident İlham Əliyev Qarabağ İqtisadi rayonunda bərpa, tikinti və idarə etmə xidmətinin yaradılması ilə bağlı fərman imzaladı. Bir aydan sonra artıq bir ili olacaq bu xidmətin yaradılmasının. Ümumiyyətlə, fəaliyyətiniz haqqında, fəaliyyətinizə nə daxildir? Bu haqda istərdim danışasınız. Hər vaxtınız xeyir olsun, Ülviyə xanım. Bəli, Qarabağ İqtisadi rayonunda bərpa, tikinti və idarə etmə xidməti Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə əhalinin qayıdışını təmin etmək məqsədi ilə həm fərdi evlərin, həm çox mərtəbəli binaların tikintisi, ərazilərin abadlaşdırılması, gözəlləşdirilməsi, əraziyə əhalinin qayıdışı üçün bütün şəraitlərin yaradılmasını təmin edən bir qurumdur. Biz bununla qürur duyuruq. Bizim fəaliyyətimiz çox şaxəlidir. Bizim fəaliyyətimiz keçmiş məcburi köçkünlərimizi Qarabağ İqtisadi rayonunun işğaldan azad edilmiş ərazilərinə yenidən qaytarmaqdan ibarətdir. Lakin dediyim kimi bizim işimiz tək bununla bitmir. Biz daha ali missiyaları həyata keçirməyə çalışırıq. Çünki biz istəyirik ki, bizim Qarabağa yenidən üz torpaqlarına, doğma torpaqlarına qayıdan əhalimiz yenidən firavan həyatına geri dönsün. Bildiyiniz kimi ərazilərimiz düşmən işğalı altında qaldığı dövrdə darmadağın olunub, orada bəzən daşı daş üstündə qoymayıb düşmən. Bugün biz bütün bu fəsadları aradan qaldırmaq, xalqımızın Qarabağ sakinlərini, firavan həyatını yenidən geri qaytarmaq, onları dirçəlmiş Qarabağa, dirilmiş Qarabağa qaytarmağa çalışırıq. Siz qeyd etdiniz ki, çox şaxəlidir fəaliyyəti qurumun. Yəni, burada tək insanların mənzillərə, yəni evlərinə köçürülməsindən ibarət deyil. Burada həm də parkların abadlaşdırılmasıdır, məktəblərin tikilməsidir, bəli, məscidlərin bərpasıdır. Bəli, bəli, infrastruktur sıfırdan qurulur. Məsələn, işğaldan azad edilmiş ərazilərimiz istər Ağdam olsun, istər Füzuli olsun, istər Xocavəndin, Tərtərin işğaldan azad olunmuş əraziləri olsun. Biz burada infrastrukturu sıfırdan bərpa edirik dediyim kimi. Bərpa, yenidən qurma işləri görürük, tikinti işləri. Bəli, budur ki, bizim həmçinin sonra əhalinin ora geri qayıdışı, əhalinin orada həyatının təmin olunması, məşğulluğunun təmin olunması. Bəli, bunların hamısı bizim öhdəliklərimiz. Bizim öncül öhdəliklərimizdir, belə deyək. Məşğulluğun təmin olunması ilə bağlı istərdim, daha ətraflı danışardınız. Bəli. Yəni, nə daxildir? Əlbəttə. Yəni, insanlar hansı bir işlə təmin olunurlar? Əlbəttə. Bugün dediyim kimi bizim qarşımıza qoyduğumuz əsas məqsədlərdən biri də əhalinin ora köç edəcək, Qarabağımıza köç edəcək əhalimizin məşğulluğudur. Orada onların işlə təmin olunmasıdır. Təbii ki, bunun üçün də biz artıq orada infrastrukturu bərpa edərkən, orada yaşayış evləri ilə yanaşı, həmçinin yaşayış obyektləri, qeyri-yaşayış binaları da tikilir ki, bu binalarda da bizim orada yaşayan əhalimizin işləməsi üçün bütün şərait, bütün imkanlar yaradılır. Artıq Talış kəndinə köç həyata keçirilibdir. Ümumiyyətlə, bu proses haqqında danışardınız. Neçə insan artıq köçürülübdür və yəni, nə ilə təmin olunublar, yəni, infrastrukturu nədən ibarətdir? Əlbəttə. Tərtər rayonunun işğaldan azad edilmiş Talış kəndi bugün diqqət mərkəzindədir. Bugün həm Azərbaycanın, həm medianın, həm belə deyək, dünyanın diqqət mərkəzində olan ərazilərimizdən biridir. Çünki biz ora cari ilin mart ayında, mart ayının 16-sında 20 ailəni köçürdük. Bu 20 ailə artıq Talışda məskunlaşıb. Bu evlərin 5-i xatırladım ki, 2 mərtəbəli, 15-i isə 1 mərtəbəli evlər idi. Hər bir evin həyətyanı sahəsi tövləsi ilə birlikdə həmin ailələrə təhvil verildi. Və gördüyünüz bu gözəl mənzərələr də bəli Talış kəndindən. Novruz bayramı günlərində. Bəli, Novruz bayramı qeyd olundu orada. Ümumiyyətlə, digər bayramlar da qeyd olunur. Artıq əhali orada məskunlaşıb Talış əhalisi. 20 ailə orada uşaqları məktəbə gedir. Özləri artıq dediyim kimi məşğulluqları təmin olunur. Və həyat yenidən Talış kəndinə qayıdır. 2023-cü il Ümumilli Lider Heydər Əliyev ili kimi qeyd olunur.
Odur ki, biz bir sıra tədbirlər həyata keçirdirik. Bu tədbirlərə talışı da nəzərdə alırıq, talışda da qeyd olunur bu tədbirlər. Elə onlardan biri də Heydər Babaya Qarabağdan Məktub adlı esse müsabiqəsi idi. Bu müsabiqə Qarabağ İqtisadi rayonuna daxil olan məktəblərin şagirdləri arasında keçirildi. Biz aidiyyatı qurumlarla bir yerdə bu müsabiqənin şərtlərini elan etdik. Həmin bizim şagirdlərimiz, məktəblərdən olan şagirdlərimiz bizə öz məktublarını göndərdilər. O qədər gözəl, o qədər səmimi, ürəkdən yazılmış məktublar idi ki, həqiqətən təsirlənməmək olmurdu. Talışın məktəbində, məktəbinin akt zalında biz yekun tədbiri qeyd etdik. Orada 30 şagird biz seçdik. Üçünü təbii ki, birinci, ikinci, üçüncü yerlər. Digər şagirdlərimiz isə təbii ki, 27 nəfər sertifikatlarla dəyərləndirildilər. Həmçinin hədiyyələr də hamısına təqdim olundu. Olduqca gözəl məktublar yazılmışdı. Təbii ki, Azad Qarabağdan, Bütöv Qarabağdan, Bütöv vətənimizin, qalib ölkənin azad vətəndaşları olaraq bizim övladlarımız bu məktubları yazdılar. Həmçinin onu da demək istəyirəm ki, şəhid övladları da var idi bu iştirakçılar arasında. Mükafatlandırılan şagirdlər arasında Talışın öz məktəbində təhsil alan şagirdimiz də var idi. Yəni, həmin kənddən olan şagirdlərdə iştirak etmişdi bu müsabiqədə. İyunun 1-i uşaqların beynəlxalq müdafiəsi günü ərəfəsində siz hətta Kukla Teatrını qastrol səfərində təşkil etdiniz və Kukla Teatrı öz tamaşasını təqdim etdi uşaqlara və xatırlayıram ki, bir çoxları öz təəssüratlarını bölüşürdü və uşaqların sevinci haqqında danışırdılar. Bəli, bu olduqca gözəl belə deyək, hadisə idi. Onu da deyim ki, Kukla Teatrı Talışı iki dəfə səfər idi. Bunun biri Martda Novruz bayramında idi. İkincisi də Uşaqlar günü ərəfəsində baş tutdu. Onların tərkibində Oyuq Teatrı da var. Oyuq Teatrının konserti həmçinin tamaşa ilə uşaqlarımızı sevindirdilər. Talışda hazırda 36 uşaq var. Onların 11-i baxça uşağıdır. 25-i isə məktəbdə təhsil alırlar. Hər biri böyük maraqla izlədir. Həmçinin bundan əlavə bizim bir tədbirimiz də baş tutdu. Onu da demək istəyirəm ki, sizə ABAD publik hüquqi şəxsin sənətkarları elə 1 iyun günündə uşaqlarımızla bir yerdə qeyd etdilər. Onlar orada rəngkar, zərgər və digər sənətkarlarımız uşaqlara ustad dərsi keçdilər. Həmçinin Bəhram Bağırzadənin də kitabları uşaqlarımıza təqdim olundu. Nəinki Talış və digər kəndlərdə, digər rayonlarda da aparılır abadlıq, quruculuq işləri və gözəlliyi ilə göz oxşayan Hadrutla bağlı. Burada hansı quruculuq işləri aparılıb? Bildiyiniz kimi, Xocavənd rayonunun işğaldan azad olunmuş Hadrut qəsəbəsində, Tux kəndində artıq işlər davam edir. Təməl qoyma mərasimləri baş tutur. Bərpa tikinti quruculuq işlərini hazırlıqda başlayır. Hadrut da bizim çox gözəl ərazilərimizdən biri də həm turizm üçün olduqca əlverişli ərazidir, həm də Qarabağın belə deyək dilbər göşəsidir. Hadrutda inzibati mərkəzin təməli qoyuldu ki, burada bələdiyyə binası, inzibati bina, mədəniyyət mərkəzi, həmçinin infrastruktur qurumların ofis binaları da daxil olacaq. Bu zonanın tikintisinin 2025-ci il ərzində tamamlanması nəzərdə tutulur. Bundan əlavə Hadrutda ilk yaşayış məhəlləsinin də təməl qoyma mərasimi baş tutdu. Hadrutun məktəbi, çox gözəl məktəbi bərpa və yenidən qurma işlərinə başlanılır, davam edəcək. Bununla da ümumiyyətlə, nəinki Hadrutda, ümumiyyətlə, bütün Qarabağ İqtisadi rayonuna həyat yavaş-yavaş mərhələlərlə, sağlam mərhələlərlə geri qayıdacaq. Tux kəndi də olduqca böyük turizm potensialına malik ərazilərimizdən biridir. Tux kəndinin baş planına əsasən ümumi sahəsi 99 hektar ərazini əhatə edən ilk yaşayış məhəlləsində tikintisi planlaşdırılır. Bura 1089 nəfərin məskunlaşması nəzərdə tutulur və 104 tarixi fərdi ev yenidən bərpa olunaraq öz sakinlərini qarşılayacaq. Burada həmçinin məktəb olacaq, burada bağça olacaq, məscid, kilsə, meyvə tərəvəz anbarı və digər yaşa obyektlərinin olması da nəzərdə tutulur. Ümumiyyətlə, burada yaşayacaq əhalinin məşğulluğunun tam təminatı üçün bütün şərait yaradılacaq. Leyla xanım, bu yaxınlarda Ağdamda Muğam mərkəzinin də təməli qoyuldu və bu Muğam mərkəzi ümumiyyətlə ölkəmizdəki Muğam mərkəzlərindən ən böyük tutuma malik olan bir mədəniyyət ocağı olacaqdı. Ümumiyyətlə istərdim həm Muğam mərkəzinin, həm də ki Ağdamda aparılan bu quruculuq işlərindən, mədəniyyət sahəsində istər digər sahələrdə olan işlərdən də danışasınız.
Əlbəttə. Ümumiyyətlə, Muğam mərkəzinin təməlinin qoyulması olduqca həm simvolik, həm də çox gözəl bir hadisə idi. Çünki Ağdam bildiyiniz kimi gözəl xanəndələri ilə, gözəl musiqiçiləri ilə dünyada məşhurdu. Ümumiyyətlə, Ağdamda böyük sürətlə, intensiv sürətlə belə deyək, quruculuq bərpa işləri, yenidən qurma işləri davam edir. Odur ki, məlumat verim sizə, böyük qayıdış proqramının birinci mərhələsinin icrasına əsasən 2022-2026-cı illərdə 12 kənd məntəqəsinin, həmçinin 5 yaşayış massivinin layihələndirilməsi, eləcə də 4 kənd məntəqəsinin 2 şəhər yaşayış massivinin tikintisi planlaşdırılır. Bu kəndlərdə tikintisi planlaşdırılan kəndlər Eyvazxanbəyli, Sarıcalı, Xıdırlı və Kəngərli kəndləridir. Odur ki, Ağdamı həyat böyük sürətlə qayıdır. Ağdam dirçəlir. Ağdamın baş planına əsasən 23% ərazisi yaşıl zonadan, meşələrdən ibarət olacaq. Ağdamı həyat qayıtdıqca təhsil infrastrukturu da yenidən bərpa olunur. Ağdamın bir nömrəli məşhur məktəbi yenidən tikintisi buna misaldır. Ağdamı həyat qayıdır. Ağdamın yolları tikilir. Bugün elektrik yarım stansiyaları tikilir. Ağdam qarşımıza məqsəd qoymuşuq ki, əvvəlkindən də gözəl, əvvəlkindən də abad şəhər kimi yenə öz vətəndaşlarını qarşılayacaq, yenə qonaqlarını sevindirəcək. Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Şuşa istisna olmaqla Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov mətbuata mütəmadi olaraq açıqlamalar verir. Bu açıqlamalardan biri də bu yoxanlarda yəqin ki, hamı izlədi. Cari ilin sentyabr ayına dək Füzuliyə 267 ailənin köçü nəzərdə tutulur. Bugünə dək Qarabağa baş tutan 3 köç fərdi evlərə idisə, bu artıq çox mərtəbəli binalara baş tutacaq. Həmçinin onların, sakinlərin öz vətənlərinə qayıdışına dək orada bütün infrastruktur qurulacaq. Onu da nəzərinizə çatdırım ki, sentyabr ayında Özbəkistan Respublikasının Azərbaycana hədiyə etdiyi Füzulidəki 960 şagird yerlik məktəbdə övladlarımız təhsil alacaqlar. Təşəkkür edirəm Leyla xanım, dəvətimizi qəbul edib gəldiyinizə görə və fəaliyyətinizdə uğurlar arzu edirəm. Çox sağ olun, minnətdarım. Xatırladım ki, Real Intervinin qonağı Qarabağ İqtisadi rayonunda bərpa, tikinti və idarə etmə xidmətinin ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri Leyla Sarabi idi.